Salam hörmətli tamaşaçılar. İkinci Dünya Müharibəsi veteranlarına bir dəfəlik maddi yardım veriləcək. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Yaxın 15 dəqiqə ərzində ölkədə və dünyada baş verən xəbərlərdən məlumatlı olacaqsınız. Əvvəlcə bəzi xəbər başlıqlarına nəzər salaq. Prezident İlham Əliyev 3 ölkənin səfirlərinin etibadnamələrini qəbul etdi. 270 yaşlı Şuşa əvvəlki çalçağırlı vaxtlarına qayıdır. Yeni dövrü başlayan bu qala şəhərdən abadlıq, quruculuq işləri ilə bağlı təfərrüatlar İTV Xəbərdə. Ermənistanın başnaziri Nikol Paşinyanın Rusiyaya səfəri başladı. Moskva danışıqlarında hansı məsələlər müzakirə ediləcək? Rusiya-Ukrayna müharibəsində ikinci faza. Donbas uğrunda döyüşlər başladı. Türkiyə Şimali İraqda terrorçulara qarşı başlatdığı pəncə kilit əməliyyatında 26 yaraqlı zərərsizləşdirildi. İndi isə daha ətraflı. Prezident İlham Əliyev 1941-1945-ci illərdə 2-ci Dünya Müharibəsində iştirak etmiş və həlak olmuş və ya sonralar vəfat etmiş döyüşçülərin dul arvadlarına, arxa cəhbədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərə bir dəfəlik maddi yardım verilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 2-ci Dünya Müharibəsində iştirak etmiş şəxslərə 1500 manat məbləğində 2-ci Dünya Müharibəsində həlak olmuş və ya sonralar vəfat etmiş döyüşçülərin dul arvadlarına həmin dövrdə arxa cəhbədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərə 2-ci Dünya Müharibəsi illərində döyüş cəhbələrinin arxa hüdudları yaxud döyüş donanmalarının əməliyyat zonaları daxilində ordunun və donanmanın mənafiyi üçün tapşırıqları yerinə yetirmiş xüsusi birləşmələrin işçilərinə 2-ci Dünya Müharibəsi dövründə Leningrad şəhərinin müdafiəsinə görə müvafiq medal və döyüş nişanı ilə təltif edilmiş şəxslərə, habelə Leningrad şəhərinin mühasirəsi iştirakçılarına 750 manat məbləğində bir dəfəlik maddi yardım verilir. Sərəncamın icrası məqsədi ilə 3 milyon 500 min manat vəsait ayrılıb. Prezident İlham Əliyev Kubanın ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Carlos Enrique Valdes de la Concepcion'un, Misirin ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Hişam Muhammed Nağa Abdelhamid'in və Birləşmiş Ərəb Əmirliklərinin ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Məhəmməd Əl-Bluşinin etimadnamələrini qəbul edib. Prezident İlham Əliyev Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyvo Kların başçılıq etdiyi nümayəndə heyətini də qəbul edib. Bugün Azərbaycanın tarixi memarlıq abidəsi olan Şuşa haqqında danışmaq xoş olduğu qədər həm də qürur vericidir. 30 illik ayrılığından sonra Azərbaycanın mədəniyyət paytaxtı Şuşa festivallar, poeziya günləri və bir sıra mötəbər beynəlxalq tədbirlərə ev sahibliyi edir. Şuşa bugün yeni dövrünü yaşayır. Abadlıq, quruculuq, yeniləşmə dövrünü. Aparılan quruculuq işlərindən sıradakı sujetdə tanış ola biləcəksiniz. Mədəniyyət beşiyimiz olan 270 yaşlı Şuşa bu il Xan qızı Natəvanın anadan olmasının 190, əvəz olmaz səs sahibi Bülbülün isə 125 illiyini qeyd edəcək. Həm də bu səbəbdəndir ki, söz sənət məbədi olan şəhərdə bərpa quruculuq işləri sürətlə gedir. Bir sıra tarixi abidələr, Mehmandarovların evi və Bülbülün ev muzeyi də bərpa olunan binalar sırasındadır. Bu evin yaşı az qala Şuşanın öz yaşına bərabərdir. Bu gördüyünüz abidə isə 1982-ci ildə qoyulmuşdu. İşğal dövründə ermənilər tərəfindən dağıdılmışdı. Ev bərpa olunsa da, həmin abidə erməni vandalizminin nümunəsi olaraq evin həyətində saxlanılır. 250-300 nəfər tamaşaçı tutan yay konsert salonu inşa olunur. Və burada müxtəlif müsabiqələr, müxtəlif, məsələn, Xarı Bülbül Festivalının bir çaları, bir qolu, sonra Vaqif Poeziya günləri, Bülbülün, mən dedim 125 ili yübliyeyindi, çalışacaq ki, biz ona qədər çatdıraq onu. Xatirələrdə yaşayan bu kimi binaların restavrasiyası insanlarda xoş əhval ruhiyə, nostalji hisslər yaradacaq. Xan qızı Xuşutbanın Natavan adını daşıyan bağda da quruculuq işləri aparılır. Azərbaycan musiqisinin tacı Üzeyir Hacıbəylinin heykəli də diqqətdən kənar qalmayıb.
Musiqi beşiği olan Şuşada 1985-ci ildə məhz bu məkanda dahi bəstəkar Üzeyir Hacıbəylinin heykəli ucaldılmışdı. 1992-ci ildə şəhər işğal olunanda heykəl də yararsız vəziyyətə düşmüşdü. 2021-ci ildə isə köhnə arxiv şəkilləri əsasında eyni heykəl yaradılaraq Şuşa şəhərində eyni məkanda quraşdırılmışdı. Şuşa həm də məscidləri ilə məşhur olub. Burada demək olar ki, hər məhəllənin öz məscidi var idi. İşğaldan əvvəl Şuşa şəhərində mövcud olan 17 məsciddən 3-ü, yuxarı Gövhərağa, aşağı Gövhərağa və Saatlı məscidləri qalmaqdadır. Hazırda həmin məscidlərin bərpası işləri aparılır və yeni bir məscidin isə təməli qoyulub. Şəhərin kommunal infrastrukturu da yenilənməkdədir. Şuşanı elektrik enerjisi ilə təmin etmək üçün qurulan yarım stansiyadan müəssisələrə enerji verilir. 2 ədəd bizim 25 megavolt amper gücündə transformator çalışır. Yəni, əgər Şuşa şəhərində əlavə güc artımı olarsa, əlavə tələbat olarsa, biz 2 ədəd 25 megavolt transformatorları daha bundan güclü transformatorları əvəz edəcəyik. Və eyni zamanda quraşdırılan avadanlıqlar bizim gələcəkdə dəyişəcəyimiz gücə uyğun seçilmişdir. Bir sözlə, bütün yenidən qurma və bərpa işləri Qarabağın tacı olan Şuşaya xüsusi gözəllik və rəng qatacaq. Tahirə Teymurqızı, Ramin Mehdi, İTV Xəbər, Şuşa. Xəbər buraxılışımız davam edir. Ermənistanın baş naziri Nikol Paşinyanın Rusiyaya 2 günlük rəsmi səfəri başlayıb. Bugün Rusiya prezidenti Vladimir Putinlə görüş nəzərdə tutulub. Onlar Qarabağ üzrə üçtərəfli sazişin icrasını, həmçinin regionda iqtisadi və nəqliyyat əlaqələrinin bərpası ilə bağlı görülən tədbirləri müzakirə edəcək. Rusiya qoşunlarının əsas hissəsi məhz Donbası ələ keçirmək üçün hazırlanıb. Artıq tam əminliklə demək olar ki, Donbas uğrunda döyüşlər başlayıb. Ukrayna prezidenti Vladimir Zelenski belə açıqlamayla çıxış edib. Rəsmi Moskva isə Ukraynada xüsusi hərbi əməliyyatların növbəti mərhələsinin başladığını bildirib. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə ötən gecə Ukraynada 1260 hədəf vurulub. Ukraynanın şərqində gərgin vəziyyət qalmaqdadır. Ukrayna prezidenti Volodymyr Zelenski Rusiya qoşunlarının ölkənin şərqindəki Donbas bölgəsində uzun müddətdir hazırlaşdıqları döyüşə başladıqlarını deyib. Artıq tam əminliklə demək olar ki, Rusiya uzun zamandır hazırlaşdığı Donbas uğrunda döyüşlərə başlayıb. Onların qoşununun əsas hissəsi məhz bu hücum üçün hazırlanıb. Orada nə qədər Rusiya qoşununun olmasından asılı olmayaraq biz döyüşəcəyik. Biz hər gün müdafiə olunacaq. Ukraynaya aid heç bir şey verməyəcəyik. Başqasına aid heç bir şey də istəmirik. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov da Ukraynada xüsusi hərbi əməliyyatların növbəti mərhələsinin başladığını bildirib. Rusiya Müdafiə Nazirliyi isə raket və artilleriya qüvvələrinin bir gecədə Ukraynada 1260 hədəfi vurduğunu açıqlayıb. Rusiyanın hava hücumundan müdafiə sistemləri Donetsk vilayətinin Malınivka yaşayış məntəqəsi yaxınlığında Ukraynaya məxsus MiG-29 qırıcısını vurub. Rusiya aerokosmik qüvvələrinin əməliyyat taktiki və ordu aviasiyası Ukraynanın 60 hərbi obyektinə zərbələr endirib. Həmçinin Ukrayna qoşunlarının 3 komanda məntəqəsi, eləcə də canlı qüvvə və hərbi texnikasının cəmləşdiyi 53 məntəqəsi vurulub. Raket və artilleriya qüvvələri 1260 hərbi hədəfə vurub. Öz növbəsində Ukrayna tərəfi Rusiyanın müharibədəki hərbi itkilərinin 20800 nəfərə çatdığını bəyan edib. Bundan başqa Rusiyanın yüzlərlə dinc sakinin gizləndiyi Mariupoldakı Azovstal zavodunu bombaladığı xəbər verilir. İtaliyanın şimalında geniş miqyaslı meşə yanğını baş verib. Məlumata görə yanğın söndürmə bölmələri 2 helikopter və 3 yanğın söndürmə təyyarəsi ilə aprelin 14-dündən yanğınla mübarizə aparır. Bir neçə ailə evlərini tərk etmək məcburiyyətində qalıb. Xəsarət alanlar barədə məlumat yoxdur. Yanğının səbəbləri araşdırılır.
Milli Məclisin sədri Sahiba Qafarovanın başçılığı ilə nümayəndə heyəti Gürcüstanda rəsmi səfərdədir. Səfər zamanı Tbilisi'deki Heydər Əliyev Parkında Ulu Öndər Heydər Əliyevin abidəsi ziyarət olunub, xatirəsi ehtiramla yad edilib. Səfər çərçivəsində həmçinin Tbilisi'də Qəhrəmanlar Memorialı ziyarət edilib və burada Gürcüstanın ərazi bütövlüyü uğrunda canlarından keçmiş qəhrəmanların abidəsi önünə əklil qoyulub. Xəbər buraxılışımız davam edir, hörmətli tamaşaçılar. Gəncənin Molla Pənah Vaqif adına 8 nömrəli məktəbində 9-cu sinifdə oxuyan qız uşaqları biri digərinə xəsarət yetirib. Cinayət hadisəsi 5-ci dərsin zəngi içəri vurulan zaman məktəbin dəhlizində baş verib. Cinayət əməlini törədən qız hadisə yerindən qaçıb, yaralı isə şəhərdəki özəl xəstəxanalardan birinə yerləşdirilib. Boğaz və kürək nahiyəsindən yaralanan məktəblinin vəziyyəti kafi olsa da, onun hələ bir neçə gün həkim nəzarətində saxlanılacağı bildirilir. Hadisə yerinə təhsil idarəsinin rəhbərliyi və hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Məktəbdə iki uşağın, iki qız uşağının, bir-bir 9-un sinif şagirdinin bir-birinə kəsici, deşici alətlə, hər hansı bir dəqiq bilinmir, nə ilə isə xəsarət yetirdiyi məlumatını aldıq və məktəb rəhbərliyi də düzgün qərar verərək də uşağı, ziyan dəymiş, zərər görmüş uşağı xəstəxanaya yerləşdirdi və özəl xəstəxanada lazımi tədbirlər görülür. Moskvada xarici ədəbiyyat kitabxanasında azərbaycanlı yazıcı və şairə Yarat Müasir İncəsənət Məkanının Mədəni Proqramlar Departamentinin rəhbəri Ülviyə Axundovanın Çılpaq Həqiqət kitabının təqdimatı keçirilib. Təqdimat Heydər Əliyev Fondunun Moskva nümayəndəliyi, xarici ədəbiyyat kitabxanası və Azərbaycan Mədəniyyət Mərkəzinin təşkilatçılığı ilə baş tutub. Tədbirdə çıxış edən Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyinin humanitar proqramlar bölməsinin rəhbəri Tamilla Əhmədova dedib ki, Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın rəhbərliyi etdiyi fondun Rusiya nümayəndəliyi xarici ədəbiyyat kitabxanasındakı Azərbaycan Mədəniyyət Mərkəzinin inkişaf etməsi, qədim və zəngin mədəniyyətimizlə Moskvalıları tanış etmək üçün böyük diqqət göstərir. Qeyd edək ki, Çılpaq Həqiqət kitabında hər bir qəhrəmanın öz prototipi var. Çılpaq Həqiqət kitabı hekayə və şeirlərdən ibarətdir. Bu kitab bir çox səbəblərə görə xüsusidir. Əvvəla onu istedadlı rəssam İrina Eldarova hazırlayıb. İkincisi, bu kitab pandemiyanın hamımızın özümüzü tapmaq məcburiyyətində qaldığı uzun 2 illik təcridin nəticəsidir. Bu, bizə düşünmək üçün vaxt və zəmin verdi. Hekayələrim hər şey haqqındadır. Sevgi, dostluq, sədaqət, xəyanət və həyat haqqında. Bizim bugün xarici ədəbiyyat kitabxanasında Moskvanın xəritəsində simvolik bir yerdə olmağımız diqqətə layiqdir. Məhz burada rus dilində yazılan Bakılı Ülviyə Axundovanın kitab təqdimatına toplanmışıq. Bu, onu deməyə əsas verir ki, rus mədəniyyətinin sərhədləri yoxdur və Azərbaycanda ənənəvi tolerant məkanda belə müəlliflər var. Moskvada xəngəl yemək üzrə ilk çempionatın finalı baş tutub. Testlərdən keçən 13 iştirakçı əsas mükafat olan 500.000 rubllıq sertifikat uğrunda mübarizə aparıb. Yarışmanı dəqiqə yarım ərzində 25 xəngəli yeyə bilən Andrey Turin adlı bloger qazanaraq böyük mükafatın sahibi olub. Çempionatda 2-ci və 3-cü yerləri tutan xəngəl həvəskarlarına smartfon və 50.000 rubl dəyərində hədiyələr verilib. Sizə çatdıracağım əsas xəbərlər bunlar idi, hörmətli tamaşaçılar. Hadisələrin inkişafını İTV Xəbərin saat 18 buraxılışında izləyə bilərsiniz.